akvaryum sever olarak ben seni öne davet edirəm. Önde git. Qonağımız da artık stüdyodadır. Mütəxəssisimiz İlxan Osmanlı. Sabahınız xeyir olsun. Hoş gördük. Hoş gördük. Yeniden seni görməyimizə salamlayırıq. İlxan gel bura. Gəlin balıqlarımızın yanına yaxınlaşaq. Biz de eyni şadlıq olduğumuzu yaşayırıq. Ama bu defa fərqli bir dekorla gelmişik. Bu biraz qorxutmur balıqları. Fərqli bir balıqlarla gelmişik həmçinin. Dövründə olan balıqlardır. Aha. Elə bir ki onlar da bir muzeyde yaşayırmış balıqlar. Kimi. Qədim başı vəşi balıqlardır. Bəli, bu olur. Görsən, İndi bunun içinde hal-hazırda piranya da var. Piranya da var. Balaca balıqlar. Onda bunların yanında hal-hazırda, mən bilirəm ki, əziz tamaşaçılarımız, piranya balıqlarının yanında olan adi balıqlar onları yiyirlər. Piranyalar onları yiyir. Mən bunu şahidi olmuşam. Amma suyumuz deyəsən əlavə olunacaq, hə? Çünki burada yarımcaq. Bəli, suyu əlavə olunacaq. Piranyalarda düz deyirsiniz, balıqları yiyir, bəziləri, növləri var. Növləri var. Haqqında danışacağım. Bəli, suyu doldurum, danışam, yoxsa... Suyu dolduram. Mənə deyəcəksən, sən danış, mən gətirəm suyu. Mən özüm dolduracağım. Burada ancaq piranindir, ona görə ki, onlar digər balıqlar yiyə bilir. Yoxsa sadəcə növ olaraq ayrıca yaşayırlar. Deməli, bu balıqlar... Bəli, dostlar, hal-hazırda mən suyu dolduracağım. Hal-hazırda Elnur su gətirir, bəli. Mən bildiyim kimi, Elxanın bizə öyrətdiyi kimi, burada xüsusi bir qab olmalıdır ki, o qabın üzünə... Boş qab olmalıdır. Keçən dəfə boş qab içərisində dostlar ve bu su da ver ben bunu tutum böyle sen bize məlumat ver balıklar hakkında piranya balıklarının yanında hansı balık növləri saxlanılmalıdır ki onları yeməsinlər və yaxud piranyalar ac olanda bir-birlərini yiyə bilərlər mi? Piranyalar növlərinə görə dəyişir. Əsas olaraq ilk olaraq onlardan başlayayım. Məsələn var onların Mecinius növü, Paku növü, var Naterera. Məsələn Naterera piranyaları ilə ancaq məsələn Ancitrus balığı, şüşə təmizlən balığı yaşaya bilər. Digər balıqlar yaşamır çünki onlar vəhşi balıqlardır. Artıq bütün balıqları yeyir, yəni əti yeyəndə. Hətta özlərini belə yeyə bilirlər. Amma bir söz deyim sizə ki, özlərini belə yeyə bilirlər, amma insanların marağı bu piranya balıqlarına daha çoxdur. Mən çünki mütəmadi olaraq bu ayı balıqlarla maraqlanıram və görürəm ki, bəli maraq daha çoxdur. Alırlar, evdə saxlayırlar və onlar nə ilə qidalanır? Vəhşi balıqlar. Vəhşi balıqlar. Burada gedir, məsələn, piranyanın növünə görə dəyişir. Məsələn, paku növü, burada hal-hazırda paku növüdür. Bu, məsələn, tərəvəzlərlə, bitki mənşəli qidalarla qidalanır. Hətta bəzən ət də yeyir. Yəni, deyək ki, mahvəri, hə, onlar bəzən yeyir. Yəni, bunun biz hal-hazırda barmağımızı bura salsaq, canlı şahidi ola bilərik. Yox, burada hətta Naterera belə olsa, bu kiçik ölçüdür. Onlar üçün böyük ölçü lazımdır akvaryum. Bunlar çünki təbiətdə 108 cm böyüyə bilir bu piranyalar. Bunlar paku növü Amazonkanın demək olar ki, 40 kg'lıq balığıdır. Hətta, yəni... Yəni, o filmdə gördüyümüz piranya hal-hazırda burada yoxdur. Yox. Rahat danışa bilərik. Bu, bəli, bu... Bitki mənşəli qidalar yiyən növüdür. Ona görə mütləqdir ki, əziz dostlar, siz peşəkarlara müraciət edin. Ola bilsin ki, gözəl görünüşlü balıq istəyirsiniz, səhvən piranya balığı alarsınız, akvaryuma salarsınız. Səhər durub görəcəksiniz ki, balıqların heç biri yoxdur, amma könlünün dəlində orada balıqlar var. Mən artıq onları qorumaq üçün gizlincə gətirdim bu birisi tərəfə. İlxan müəllim, bu balıqlar hansı balıq növüdür? Bunlar... Qurami balığıdır. Deməli, bunlar da Amazonka çayında yaşayırlar. Amazonka çayı dünyada ən sululuğuna ən böyük çaylardan biridir. Və bu balıqlarla, o balıqlar demək olar eyni çayda yaşayır. Ancaq məsələn, bu vəhşi balıqdır, o sakit balıqdır. Özüm bu dəfə elə gətirdim ki, fərqli olsun. Fərqli olsun, bəli. Bunlar sakitdir, bəli. Onlar sakit balıqlardır, həm labirint balıqlardır. Bir akvaryum şəraitində, yəni filtr olmadan belə yaşaya bilərlər. Amma məsələn, bu piranyalara mütləq məsələn, bu növə aid olsa belə, məsələn, 1 metrli akvaryum lazımdır. Yəni, bu akvaryumda bu balıqları saxlamaq olmaz. Mən müvəqqəti göstərmək üçün gətirmişəm, bəli. Ancaq bunlara 1 metrli akvaryum lazımdır. Ən azından akvaryum şəraitində, məsələn, 30-40-50 cm-ə qədər böyüyürlər. Yəni, 1 metrdən böyük olmalı da, yəni, 300 litrdən böyük olmalı. Buyur, Könül. Maraqlıdır ki, bu balıq yemləri var. Məsəl üçün, biz bilirik ki, ev heyvanlarının yemləri fərqli olur. Onlar üçün ayrıca hətta pişiklərin belə növlərinin yemləri fərqli olur. Bunlarda da yemlərin fərqliliyi olur mu? Yoxsa hətta siz deyirsiniz, bəziləri bitki mənşəli qidalanırlar. Ona yemə təsir olur mu? Bəli, bu, məsələn, sakit balıqların yemi demək olar fərqlənir bunlardan. Çünki orada artıq onları xırda
qurtlardan hazırlanmış yemlər olur. Yəni onlar sakit balıqların yemidir, vəhşi balıqların yeməyi məsələn fərqli olur. Onlar məsələn balığın növünə görə dəyişir. Onlar akvaryumda saxladığınız məsələn oraya uyğun balıqlar yemlər qatılmalıdır orada. Yəni hansı balıqlardan saxlayacaqsınız onlardan yani, yani gözümüzü oxşayan her hansı bir rengine göre beğendiğimiz bir neçə növ balığı götürüp bir akvaryuma yerleştirmek olmaz. Getir onu da koyaq buraya. Getirin bugün bu mənim. Vəhşi balıqlara acıq verir ki buradadırlar onları yerleştirir. Nur getir demeyi aslan deyip biraz ağırdı bu. Ağırdı. Her an düşebilirler. Ebi yoktu biraz bu tarafa gel. Ağırdı bilirim ağırdı. Biraz da gel biraz da gel. Biraz yavaş yavaş koy. Mən sənə kömək eləyim. Yavaş yavaş koy. Yavaş yavaş koy. Ağırdı bilirim. Çok sağ olun. Çok gördüm ben sənə necə kömək elədim. Bak belə. Heç vaxt unutmayacağım. Heç vaxt. Bəli, hazırda biz indi bilirsiniz ki dostlar biz akvaryumla danışmışdı. Akvaryuma necə qulluq eləmək lazımdır. Elə Elxan mənim özü buradaydı. Bizə məlumat vermişdi və özümüz də burada göstərdi. Bura gəl Elxan, burada gəl göstər. Və bu gün isə tam fərqli olaraq biz bu məsələyə yanaşdıq ki vəhşi balıqlar mövzusunu seçdi. Vəhşi balıqların qidalanması çox önəmlidir. Onların akvaryumda hansı şəraitdə qalmaqları çox önəmlidir və onların simvolları olan bu əsrlərdən süzülüb gələn balıq qədim balıqdır bu. Demək olar belə bir balıq yaşayıb, yəni dövrlərimizdə əvvəl məsələn dinozavrlar dövründə. Bunda da çoxsu vəhşi olublar çünki yeməklərinə görə və sakitləri də olub. İndi müəyyən qədər məlumatımız məsələn bu balığın skelet formasıdır. Yəni o vaxtdan gəlib hazırlanır. Muzey xarakterli bu bir akvariumdur. Onlar sanki bir muzeydədir. Filmlərdə göstərilir. Piranilərin bir dişləri olur, əməlli başlı. Yəqin daha onları görmüsən də daha yaxından. Bəli. Piraninin bir neçə növü var. Məsələn, Naterera dediyimiz ən vəhşi sayılır. Bunlar var burada. Buradakı növ Pako növüdür. Pako növü. Daha sakitdir. Bu sülsevər sayılır onlara nisbətən. Bu yiyir gör ama sülsevər qismində yiyir. Yaxşı niyyətlə yiyir. Bəli, sığalıyır sonra yiyir. Məsələn, bu Pako balıqları olan akvaryumda məsələn, ot saxlamaq olmaz, diri bitkilər olmaz. Aa. Diri bitkilərin hamısını yiyəcək. Məsələn, ot yiyən mənşəldə bütün otları demək olar yiyir də belə. Amazonka çayında sadəcə olaraq otların artım sürəti çoxdur. Onlar o, yəni, saxlaya bilmir də məsələn. Artır orada da onlar yiyir. Bilirəm, bax ikinci dəfə də görüşümüzdən sonra mütəmadi biz bu mövzuya müraciət edirik. Sonra səninlə əlaqə yaratmaq istəyirlər. Yəni bizə müraciət edirlər ki, məsələn Elxanla necə əlaqə saxlayaq ki, bizim məsləhət alaq ən azından. Yəni nəsə almasaq belə məsləhət alaq ki, evdəki balıqlara səninlə necə əlaqə yarada bilərlər. Bizim səhifəmiz var, onu deyə bilərəm. akula.az. Bəli, Instagramda akula.az səhifəmiz var. Onlar deməli daxil ola bilərlər. Orda məsələn bizim mütəxəssislər var, orada məsləhətləşə bilərlər və orada mən məlumatlar var, yəni sayta daxil olur. Elə bu addan götürək ki, akula.az, bəlkə bir gün studiyamıza akula gətirək. Həmin gün mən olmaram mümkünsə, icazə alaq. Akulanın da növləri çoxdur. Dekorativ balaca akulalar olur. Əlbəttə olur. Akvaryum şəraitində saxlanılan, məsələn, oxşadılmış akulalar var. Bunlar ki, məsələn, akula challengerdir, akula boludur, akula pangasiusdur. Bu akulalar bəziləri vəhşidir, məsələn, challenger vəhşidir, digər balığı yiyir. Məsələn, diri-diri hətta uyur yiyir. Yəni, mən bir söz deyim sizə ki, mən bunun şahidi olmuşam akvaryumda. Yəni ki, o vəhşi balığın vəhşi olduğunu göstərmək üçün, məsəl üçün deyirlər ki, bu balıqlar vəhşidirlər və bunu göstərmək üçün adi balıqlar atılır və dərhal götürdü yedi onu. Yəni mən bunu görmüşəm. Ona görə bu fərqliyi mütləqdir ki qorumaq lazımdır və biliklənmək lazımdır. Mən elə insanlar tanıyıram ki, mənim həmkarım var Elşən Hacıbabayev, o da balıqları çox sevir və onun da bir şahidi olmuşduq. Deməli, balıq alıblar, vəhşi balıqdır, amma bilməyiblər bunu. Yanına əlavə gələn balıqlar qoyublar. Və bir səhər durub görüblər ki, balıq doyub, belə qaşaq qaşaq doyub, deyalıb, belə yanında heç bir balıq yoxdur. Sən demə vəhşiymiş, sonradan bu barədə məlumat öyrəndik. Mütləq əvvəldən məlumatlanmadılar. Yəni, məsələn, eyni bir yerdə qalan balıqları bir akvaryumda salmaq daha düzgün olar. Bir də akvaryum ölçüsünə görə məsələn, nəzərə almalı. Yenə dediyim kimi, bu Pako balıqları, məsələn, böyük akvaryumlar lazımdır. O qurami balıqlarına, məsələn, belə bir akvaryum olsa ev şəraitində daha gözəl olar. Elxan, mən bir sualım sənə ilə bağlı. Yox, sualım verə bilərsən. Sadəcə olaraq bəzən insanlar dekorativ görüntü gözəl olsun deyə balıq saxlayırlar. Amma ona qulluq etməyi bilmirlər. Bəli, həqiqətən. Yəni, şüşədə belə çiklənmə müşahidə edirsən, bu balığın boğulmasına gətirir. Yəni, sırf dekor üçün gözəlliyi olsun deyə bu canlılar bu qədər incitmək olmaz. Razısınız mı mənə? Nə gözəl oldu.
Baxın, rəngi dəyişdi. Deko işıqlardan yaranır. Məsələn, xanım dediyi, məsələn, yaşıllaşma verir akvariumsi. Adətən, məsələn, belə bir akvariumda, deyək ki, evdə varsa, onun işığını mütəmadi yandırmırsınız da. Bunun nə vaxt baxırlar, məsələn, o vaxt bax yandırırsınız. Bir de onlar xoşun gəldiyi. Diri bitkilər olan akvariumda isə gün ərzində 7 saat ya 8 saat yanmalıdır. O sensör. Çok sağ ol. Sonunda gizliyorum. İşimden değişir oradan akvaryum. Keçen defa bundan hoşum gelmişti. Yakin bunu mənə getirmişsiniz. Olsun. Teşekkür ederim. Bu balık kulağıdır. Mən hoşum gelir. Mən həmişə dəniz kənarına gedəndə bilirsiniz ki, Bakının bağları, Bakının kəndlərində dəniz kənarına gedəndə bu balık kulağlarını hər zaman kulağımıza tuturuq və xüsusi bir səs gəlir. Dənizin səsini daşır özündə. Bəli, buyur, bax, mənə maraqlıdır bir o məqamı da soruşum. Çünki tutuquşların bilirik ki, tək yaşaya bilmirlər. Onlar qəfəsdə tək ola bilmirlər. Həmişə cüt şəkildə yaşayırlar. Amma balıqlarda bu xüsusiyyət var mı? Məsəl üçün bir akvariumda tək balıq saxlaya bilərikmi? Tək balıq qalan balıqlar var. Bəli, döyüşən balıqlar olan betta balığı məsələn akvariumda tək qalır. Yəni ikisi bir yerdə qalmır. Yəni bu ikisini hətta salsaz belə ölünə qədər onlar döyüşür. Biz bunun canlı şahidi ola bilərikmi? Nə vaxtsa, yəni gəlir o balıqlardan bəli iki dənəsini gətirir. Məsələn, iki erkək balığı bir yerə salanda bəli bunlar dalaşır. Bilirsiniz ki, bizim sizinlə vaxtımız 8-9-10 dəqiqə ərzində olur. Biz sadəcə olaraq insanların məlumatlandırmaq xarakterini daşıdığımız üçün sizi dəvət edirik və bu 8-9 dəqiqə ərzində onlar dalaşsınlar, biz də söhbətimizi eləyək, arada bir yemək. Bəli, görüntü olacaq. Yəni mənim vaxt lazım olur məsələn ondan dalaşmağına. Yəni hərsə bir dəqiqə ərzində artıq onlar görüşürlər. Hətta o qədər agresiv döyüşkəndirlər ki, bir dəqiqə ərzində görüşüb artıq yəni dalaşa bilərlər. Fuad Musayevi mən istərdim yanıma dəvətliyim. Fuad qoy buyurub gəlsin. Bilirəm ki, onun da heyvan sevər, heyvanlara xüsusi bir marağı var. Fuad, bu balıqlarla bağlı marağı necədir? Çox gözəl. Qabaq saxlayırdım ümumiyyətlə balıq. Lapçaban vaxtlarında. Lapçaban vaxtlarında, bəli. İndi yox, indi anladım mən. Sonra içində biri pirani çıxdı, başladı hamısını yeməyə. Çıxdı. Mən ümumiyyətlə heyvan sevərəm. İndi nə saxlayırsan? İndi hansı heyvanlarda var? İt. Hansı paroda? Beagle. Beagle paroda. İngiliz Beagle. Ooo, bəlkə onu bir görürsün. Bəlkə gətirəsin bir dəfə stüdyaya biz də tanışaq dostlarla. Söhbətdaşaya görə ona necə bax? Mənim ikinci timdir. Birinci də Ovit idi, Beagle də ikinci də. Stüdyaya öyrəşə bilər. Əlbəttə. Deməli danışdıq Fuad Musayevlə, gələn dəfə iti ilə bərabər gələcək və danışacaq. Əziz dostlar, bilirik ki, Fuad Musayevin heyvanlara bağlılığı və xüsusilə balıqlara bağlılıq bizim Xəzər dənizinin də gözəlliyi deməkdir. Xəzər dənizi dünəndən etibarən artıq bir neçə gündür ki, daha da gözəlləşib və əgər siz dəniz kənarına getsəniz, diqqətlə baxa bilərsiniz ki, xüsusi ördəklər var, xüsusi qağaylar var, Xəzər dənizində gözəllik verirlər. Çox sağ olun, gəldin. Fikirlərin bizimlə bərabər bölüşdün. İndi gözəl bir Xəzər dənizinə ithaf olunan nəğmə var idi. İllərdir sevirdi, amma yeni aranjmanda Fuad Musayevin səsində daha maraqlı alındı. Siz ifa edin, burada piranlar bir-birini yesin, biz də zövq alaq. Və əziz dostlar, hal-hazırda biz sizinlə də sağolaşırıq ki, çox sağ olun bizi izlədiniz. Könül, mən danışmıram, sənə sözü ötürürəm. Rahat sağolaş. Çox teşekkür edirəm, Elnur. Və biz də elə nə yaxşı ki, musiqinin müşahidə altında sizinlə sağolaşırıq, əziz tamaşaçılar. Bugünün 3 mart tarixinə olan məlumatları sizə çatdırdıq və elə bugün tarixi ilə də bağlı bir onu da təkrarən demək istəyirik ki, mütləq parklara bugün milli parklarımıza üz tuta bilərsiniz. Ödənişsiz olacaq günün tarixi ilə bağlı və sizə də xoş istirahətlər arzu edirik. Bizi izləməyi unutmursunuz və bugün məlumatları sosial şəbəkələrdən təkrar izləyə bilərsiniz. Çox sağ olun, əziz dostlar, bizi izlədiniz. 2 saat ərzində bizimlə bərabər oldunuz. Sağolaşırıq, növbəti verişlərdə görüşmək ümidi ilə İlxan. Sənə də sonsuz təşəkkür gəldin. Təşəkkür. Və Fuad Musayevə də sonsuz təşəkkür. Hal-hazırda Xəzərin sahilində adlı gözəl nəğmə ilə biz sizinlə sağolaşırıq. Balıqlarla da sağolaşırıq. Sağ olun.